Azərbaycan Respublikasının prezidenti, Ermənistan Respublikasının baş naziri və Rusiya Federasiyasının prezidentinin imzaladığı üçtərəfli bəyanata əsasən, Noyabrın 20-sində Ağdam rayonuna daxil olan Azərbaycan ordusunun bölmələri ərazidə bir sıra tədbirləri həyata keçirib. Müdafiə Nazirliyindən publikə aça edilən məlumata görə, qoşunlarımızın bu istiqamətdə təhlükəsiz hərəkətinin təmin edilməsi məqsədilə ərazilər gecə saatlarında minallardan təmizlənib. Mühəndislik və istehkam işləri başa çatdırılıb, hərəkət marşrutu üzrə yollar istifadəyə hazır vəziyyətə gətirilib. Hazırda bölmələrimizin şəxsi heyəti Vəzirlikli texnikasının ərazidə dislokasiya olunması üçün zəruri tədbirlər icra olunur. İşqaldan azad olunan Ağdam rayonu tamamilə Azərbaycan ordusunun nəzarəti altına keçib. Ağdam şəhərinin mərkəzində Azərbaycanın dövlət bayrağı üçaldılıb. Dövlət himni səsləndirilib və Azərbaycan Respublikasının prezidenti, silahlı qüvvələrin ali başkomandanı İlham Əliyevə mürüzə olub. Ağdam şəhərindəki Cümə məscidi və ərazisi hərbiçilərimiz tərəfindən təmizlənib, məsciddə azan oxunub və Cümə namazı qılınıb. Yana bağlı başkamanlar, Ağdam rayla işgalden azad alındı. Azerbaycan bayrağı Ağdam şehrinde dalgalanır. Yaşasın Azerbaycan, yaşasın Yana başkamanlar. Karabağ, Azerbaycan'dır. Məktər artist Rəşid Səməndər 45 yaşında bu gün dünyasını dəyişib. Big Sputnik Azərbaycana istinadən xəbər verir ki, Rəşid Səməndər intihar edib. Məlumatə görə o, paytaxtın Binəqədi rayonunda Mir Cəlal küçəsi bina 123 ünvanında özünü çoxmərtəbəli binadan atıb. Qeyd edək ki, Rəşid Səməndər 5 mart 1975-ci ildə anadan olub. Rəşid Rzayev mərhum karife sənətkarımız Səməndər Rzayevin oğludur. Allah rəhmət eləsin. Keçmiş Ağdərə rayonunun daha 7 kəndi Azərbaycanın nəzarətinə qaytarılacaq. Publika Az Axar Az istinadla xəbər verir ki, bu məlumatı Qarabağın Vahid İnformasiya Mərkəzi yayib. Məlumata görə bu kəndlər Yeni Maraxa, Nor Ayğestan, Nor Seysulan, Papravənd, Nor Akəcür, Ortaşən və Nor Çırabertdir. Kəndlərin Qarabağ bəyanatının şərtlərinə əsasən veriləcəyi bildirildi. Erməni tərəfi bu kəndlərin yeni bölgəyə əsasən Ağdərə yox, Ağdam rayonunun ərazisində yerləşdiyini rəsmiən bəyan edib. Qeyd etdik ki, kəndlərin adı dəyişdirilmiş və eybəcəlləşdirilmiş şəkildə təqdim edilib. Atıldaq ki, Azərbaycan Milli Məclisi Ağdərə inzibati rayonunu ləğv edib. Rayonun bəzi kəndləri Ağdama, bəziləri Tərtərə, bir hissəsi isə Kəlbəcərə verilib. Ermənistanın işğalından azad edilən Ağdamda 27 ildən sonra ilk dəfə azan səsləndirilib. Report xəbər verir ki, Azərbaycanın bir qrup din xadimi Noyabrın 20-də Ağdamın mərkəzində yerləşən Cümə məscidinə gediblər. Qındarlar məsciddə azan verib, namaz qılıblar. Qeyd etdik ki, Azərbaycan Respublikasının prezidenti Ermənistan Respublikasının baş naziri və Rusiya Federasiyasının prezidentinin imzaladığı üçtərəfli bəyanatla əsasən Azərbaycan ordusunun bölmələri Noyabrın 20-də Ağdam rayonuna daxil olub. Soviy Azərbaycan is said this is a huge occasion. They're now going to rebuild reconstruct the Ağdam mosque. You can see that this is going to be a ceremonious affair. Nə Lailətul Qadr. Lailətul Qadri xeyr ol min elfi şəhr. 10 noyabrda imzalanan üçtərəfli razılaşmaya əsasən Ermənlər keçmiş Əskərən rayonunun Şərlik kəndini də boşaltmağa başlayıblar. Oxu24.com xəbər verir ki, bu barədə Erməni mətbuatı məlumat yayır. Bundan başqa Azərbaycanla təhfil verilən kəndlər arasında Əskəranın Xaçın Dərbətli kəndi də var. Məlumata keçmiş Əskəran rayonunun daha bir neçə kəndin isə Azərbaycan ordusu tərəfindən azad edildiyi xatırladılıb. Qeyd edək ki, Azərbaycanda Əskəran inzibati rayonu ləğv edilib və onun kəndləri Xocalı rayonuna birləşdirilib. Bir neçə kənd isə Ağdam rayonuna daxil edilib. Ermənləri təhfil verməyə hazırlaşdığı Şəlli və Xaçın Dərbətli kəndləri Ağdam rayonuna aiddir. Azərbaycan ordusu isə Xocalı rayonunun Dəmirçilər, Çanağçı, Mədətkənd, Sığınaq, Şuraqənd, Muxtar, Daşaltı kəndlərini 9 Noyabr 2020-ci ildə işğaldan azad edib. Türkiyəli müşahidçilər bir neçə gün ərzində Azərbaycana göndəriləcək. Oxu24.com xəbər verir ki, bu barədə TRT Haber diplomatik mənbələrə istinadən məlumat yayıb. Bundan dərhal sonra Türkiyəli müşahidçilər monitorinq mərkəzi üçün Azərbaycana gələcək. Yerində Azərbaycanın müəyyən edəcəyi ortaq monitorinq mərkəzi ən müasir texnologiyalarla təchiz olunacaq. Allah Türkü qorusun.